Hələ bəlkə Rusiya-Ukrayna müharibəsində həlledici hadisələr baş verməkdədir. ABŞ prezidenti Biden Rusiyanın yalnız Baxmut uğrunda döyüşlərdə 100 min itki verdiyini deyib. Rusiyanın daxilində döyüşlər gedir və bir tərəfdən hazırlanan əks hücum, digər tərəfdən isə Rusiya silahlı qüvvələrinin iddia etdiyi kimi Rusiyanın daxilindəki diversiya qruplarının fəaliyyəti bölgəyə sizcə nə vəd edir? Sevinç Hanım, Rusiya-Ukrayna savaşının belə deyək, ən taleyi yüklü bir mərhələsi başlanmaq üzrədir. Düzdür, hələ də o çoxdan reklam olunan Ukraynanın əks hücumu başlanmış sayılmır. Amma artıq sizin təsbir elədiyiniz hadisələr, yəni savaşın Rusiya ərazisinə keçməsi, Rusiya vətəndaşı olan partizanların əli ilə olsa da, amma artıq Ukrayna ilə sərhəd şəhərlərdə, vilayətlərdə savaşın başlanması və baxmayaraq ki 10-11 ay savaşdan sonra ruslar elan elədilər ki Baxmutu işğal eləyə biliblər, amma indi biz görürük ki Baxmutun özü də yarım mühasirə vəziyyətinə düşüb. Ukrayna hələ o böyük tale yüklü savaşı başlamamış belə Rusiya silahlı qüvvələrini çox ciddi şəkildə sıxışdırıb və bunlar əlbəttə ki Rusiyaya yaxşı bir şey vəd eləmir. Bəli, haqlısınız. Prezident Biden də elan etdi ki, həmin o cəmi müharibədən əvvəl 70 min nəfərin yaşadığı bir orta şəhər, hətta kiçik demək olar, Baxmut uğrunda savaşda Rusiya bir ilə yaxın müddətdə 100 min nəfərə qədər itki verib. Bu dövrüşdə isə savaşda Rusiyanın itkiləri artıq müxtəlif qərb mənbələrinin hesabatlarına görə 270-280 min ərəfəsidir, yəni 300 minə yaxınlaşır. Çox dəhşətli itkilərdir. Bu insan həyatıdır, düzdür, bunların hamısı deməli öldürülmüş Rusiya hərbçiləri deyil, həm də ağır yaralanmış, artıq xidmətə yararsız hesab olunanların sayıdır bu qədər rəqəm. Dəhşətli bir rəqəmdir və indi əslində yeni bir mərhələ başlayır. Rusiyanın hal-hazırda gözləntisi qərb silahları ilə olan hücumla bağlıdır. Ukrayna müasir qərb silahları ilə savaşa başlayır. Artıq bu mərhələdə qərbin, NATO-nun Leopard tankları, Bradley, Mörder kimi zirehli döyüş maşınları döyüşə atılacaq. Artıq Böyük Britaniyanın verdiyi Storm Shadow uzaq vuran raketləri, 300 kilometrə qədər raketləri iş başındadır. Demək olar ki, Ukraynanın Rusiya tərəfindən işğal olunmuş elə bir ərazisi yoxdur ki, artıq Ukrayna onu vura bilməsin. Yeni bir situasiya yaranır. Yəni artıq bu situasiyanın əlamətləri nədir? Bu situasiyanın əlamətləri bir, ondan ibarətdir ki, Ukrayna Rusiya ilə döyüşə-döyüşə ağır və Rusiya üçün itkilərlə müşayiət olunan müharibə döyüşləri apara-apara öz avantqard hücum briqadalarını qərb təlimləri ilə yetişdirib. Və qərb təlimləri keçmiş 60 min nəfər Ukrayna hərbçisi, üstəgəl 40 min nəfərdən artıq yerli hərbi təlimlərdən keçmiş hücum briqadaları bütövlükdə əks hücum üçün hazırlanır. Və bunların silahlarının əksəriyyəti qərb silahlarıdır. Yəni, bu savaşın gedişində Ukrayna tamam başqa bir taktika seçib. Rusiya əgər, belə deyək, insan sayı ilə, hazırlıqsız insanların say üstünlüyü ilə savaşda uğur qazanmağı qarşısına məqsəd qoyubsa, Ukrayna peşəkarlığı artırmaq və daha yaxşı silahlanmaqla az itki ilə çox nəticə əldə eləmək məqsədi qarşıya qoyub. Və indi bu gün artıq Ukraynanın elan olunmuş əks hücumunda dediyim kimi NATO standartları ilə belə deyək, təlim görmüş və NATO standartları ilə silahlanmış bir ordu gəlir Rusiyanın üzərinə. Və bununla da məsələ bitmir. Üstəlik həmin o əks hücumun ikinci dalğası da hazırlanır. Yəni birinci dalğa hələ başlamamış, birinci dalğa hələ bilmirik nə qədər dərinliyə qədər gedəcək, amma onu hamı bilir ki, o mütləq müdafiə xəttini yaracaq Rusiyanın və ciddi uğurlar olacaq, amma hara qədər gedəcək onu bilməsək də artıq ikinci dalğa hazırlanır və çox mühüm qərarlar qəbul olundu bu yaxınlarda böyük yedlilərin Perasimada keçirilən sammitində. Çox mühüm qərarlardır. Mən hörmətli izləyicilərin diqqətini ona cəlb etmək istəyirəm. Əvvəla, Ukrayna üçün aviasiya koalisiyası yarandı. Çoxdan biz danışırdıq bu barədə. Nəhayət rəsmiləşdi ki, artıq bir çox ölkələr
aviasiya koalisiyasına daxil olurlar. Ukrayna pilotlarının F-16'ları və digər müasir NATO təyyarələrini idarə etmək bacarıqları üçün təlimlərə başlayırlar. Əslində başlayıblar, çoxdan başlayıblar. Və gözlənilir ki, yayın axırı payızın əvvəllərində artıq Ukrayna F-16'larla təhsiz olunacaq. Rusiya mənbələri gözləyir ki, bu ilk olaraq başlanğıc üçün 48 F-16 olacaq. 2 NATO standartları ilə 2 eskadrilya. Ruslarda eskadrilya 12 təyyarədir, NATO'da 24 təyyarədir. Ona görə 2 eskadrilya 48 təyyarə olacaq. Amma Ukrayna mənbələri 70 təyyarədən ilk növbədə bəhs edirlər, amma bütövlükdə Ukrayna Müdafiə Nazirliyinin 128 F-16 üçün müraciət elədiyini bildirirlər. Bu artıq yeni bir situasiyadır. Çünki söhbət F-16'ların hərbi üstünlüyündən təşkil etmir, onların istifadə etdiyi raketlərin, döyüş silahlarının uzaq məsafəli olmağından və Rusiyaya çox ağır zərbələr vuracağından gedir. F-16'larla silahlanan Ukrayna üçün artıq belə deyək ki, Qara Dəniz donanması da belə ciddi bir faktor olmayacaq. Əgər F-16'lar da gəlib çıxacaqsa, artıq Ukraynanın öz ərazilərini azad eləyəcəyi, o cümlədən Qara Dəniz donanmasını Rusiyanın darmadağın eləyəcəyi də zaman məsələsidir. Ona görə də təşəbbüs artıq Ukraynadadır və F-16'larla bağlı koalisiyanın yaranması çox həllici bir mərhələdir. Və fikir verin, deməli hələ mayın axırlarıdır. Bu elan olunmuş yaz hücumu başa çatmayıb, başlamayıb hələ. Bu hansılarda ki biz Leopardları görəcəyik, Bradley'ləri görəcəyik, Storm Shadow'ların istifadə olunmasını görəcəyik, 200 kilometr məsafəli silahsız deməli uçan aparatlardan, pualardan, sihalardan istifadə olunmasını görəcəyik. Amma bu başa çatmamış ikinci dalğa Amerikan Abramslar gəlir, F-16'lar gəlir, daha uzaq məsafəli raketlər gəlir. Deməli Rusiyanın doğrudan da vəziyyəti çox çətin olacaq özünü qorumaq üçün. Və paralel olaraq da Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı işi elə qurub ki, artıq Rusiya vətəndaşı olan partizanlar Rusiya ərazisinə girirlər, onun da presidenti yaranır. Və mən sizə deyə bilərəm ki, hərbi baxımdan Rusiya üçün müdafiə olunmaq çox çətin olacaq. Hətta qeyri-mümkün görünür. Müharibəni yalnız uzada bilərlər. Müharibənin uzadılması isə Rusiyanın iqtisadi və digər resurslarını da sıradan çıxarmağa gətirib çıxardacaq. Uzun müddət Rusiyanın siyasəti bu müharibədə onun üzərində qurulmuşdu ki, uzanan, üzücü müharibəyə gedilsin. Onlar hesablayırdılar ki, Rusiyanın ərazisi böyük, əhalisi çox, iqtisadiyyatı daha güclü olduğuna görə uzanan və üzücü müharibədə Ukrayna tez müflisləşəcək, tez üzüləcək, resursları bitəcək və bir neçə müddətdən sonra, 1-2 ilə Ukraynanın artıq müharibəni davam etdirmək imkanları olmayacaq. Amma əksi alındı. İndi məlum oldu ki, üzücü müharibə əslində Rusiyanın özünü çətinə salır. Niyə görə? Ukrayna qərb tərəfindən tam maliyyələşdirilir. İldə təqribən 100 milyardın üzərində vəsaiti qərb müttəfiqləri çox rahatlıqla Ukraynaya verə bilirlər. Bu, Ukraynanın özünün olacağından, qazanacağından dəfələrlə çox bulur. Və bunu illərlə qərb müttəfiqləri təmin edə bilər. Məsələn, ABŞ indi demək 2022-ci ildə böyük pullar xərcləyib, 23-cü illə bağlı büdcəsi var. Artıq 24-cü illə də bağlı anons edirlər ki, 60 milyard dollara qədər xərcləyə bilərlər. Təsəvvür edin. O cümlədən Avropa Birliyi, Almanya, Böyük Britaniya həddindən artıq çox ciddi yanaşırlar bu məsələyə. Və növbəti ümidi Rusiyanın onunla bağlı idi ki, yorulanlar da bunlar bu qədər pul xərcləməyə, xalqları sosial məsələlərin həllini istəyirlər, bilirsək qərbdə azadlıq var deyə, orada bir balaca qiymət qalxan kimi, inflyasiya artan kimi hökumətə təzyiq olur və ümid eləyirdilər ki, hökumətlərə təzyiq eləyəcəklər və hökumətlər dayanacaq. Baxın, bu Yaponiyada keçirilən yeddilərin sammitində ən mühüm qərar bu idi ki, yorulmayacaq, davam eləyəcəyik və Rusiyanın heç bir halda qələbə çalmasına imkan verməyəcək. Bax, bu barədə konsensus var artıq. Və nəinki Avropa və ABŞ arasında. Yaponiya da bu işin içindədir artıq. Və Yaponiya başqa bir təşəbbüslə, bütövlükdə belə deyək, o demokratik dünya üçün önəmli olan bir təşəbbüslə çıxış elədi. Və Yaponiyada keçirilən bu axırıncı sammitə böyük yeddilikdən əlavə
Hindistan'da dəvət olundu, Braziliyada, İndoneziyada dəvət olundu. Bunlar yeni inkişaf etməkdə olan dev dövlətlərdir. Və bunlar demək olar ki, dünyadakı qüvvələr nisbətinə çox ciddi təsir göstərən dövlətlərdir. Hindistanla bağlı məsələ aydındır. Hindistan artıq əhalisinin sayına görə Çini keçib, ümumi daxili məhsulu sabit olaraq gözlənilir ki, 6% artmaqda davam eləyəcək. Yeni bir super dövlətə doğru gedir Hindistan faktiki. Braziliya və İndoneziyada çox güclü inkişafda olan ölkələrdir. 200 milyondan artıq əhaliləri var. İndoneziya məsələn 280 milyon əhalisi olan ən böyük müsəlman dövlətidir. Çox sürətlə inkişaf edir. Və o cümlədən Braziliyada demək ki, Cənubi Amerikanın mərkəz ən inkişaf etməkdə olan və ən güclü dövləti. Bunlar da cəlb olunur həmin bu böyük 7 formatına və beləliklə Rusiyanın təcridi artır. Biraz əvvəlki mənsuallardan Hindistanın hansı vəziyyətdə olduğunu, Hindistanın məcbur olub Rusiyanı işğalçı kimi tanıyan qətnaməyə səs verməli olduğunu demişdim. Eyni məsələ indi Braziliyada aid. Və Braziliyanın təsadüfü idi ki, sonuncu BMT sənədində Rusiyanı işğalçı kimi tanıyan sənədə səs verməsi. Bu həm də açığı Çinin də perspektivdə böyük ambisiyalarını cilovlamaq üçün istifadə olunacaq, amma hələlik isə Rusiyanı ciddi şəkildə resurslardan məhrum etməyə yönəlir. Deməli, bir tərəfdən savaşın Rusiya ərazisində keçirilməsi var, partizanlar vasitəsilə, Rusiya vətəndaşları vasitəsilə. O bir tərəfdən Ukraynanın tam NATO silahları ilə F-16'lardan Abrams tanklarına qədər, Leopard tanklara qədər, Bradley'lərə qədər, Marder'lərə qədər, Patriot'lara qədər, İristeylərə qədər ən müasir silahlar, yəni NATO'nun nəyi varsa hamısı ilə Ukraynanın silahlandırması var, Ukraynanın axıra qədər maddi cəhətdən dəstəklənməsi var və Rusiyanın ətrafında sanki bir dəmir pərdə asılır. Bütün o sanksiyalardan yayılan yüzlərlə şirkət sanksiyaya məruz qoyulur. O cümlədən Ermənistan şirkətləri, Qazaxıstan şirkətləri, Gürcüstan şirkətləri, kim bu prosesə qoşulursa, kimliyindən asılı olmayaraq hamıya qarşı sərt sanksiyalar qoyulur. Və açıq şəkildə dünyaya mesaj verilir ki, heç kim bizim sanksiyaya məruz qoyduğumuz, embargolara məruz qoyduğumuz Rusiyaya kömək eləmək fikrinə düşməsin. Kim bu fikrə düşəcəksə, onu da Rusiyanın aqibəti gözləyir. Beləliklə, Rusiyanın ətrafında həmin o iqtisadi blokada sərtləşir. Rusiyanın müharibəni davam etdirmək üçün resursları tükənir. Mən bundan əvvəlki proqramda qeyd eləmişdim. İlk 4 ayın nəticəsinə görə, Rusiyanın dövlət büdcə kəsiri 40 milyard dollardır. Yəni, hər aya 10 milyard dollar. Belə davam eləyəcəyi təqdirdə, bircə ildə Rusiyanın büdcə kəsiri 120 milyard dollar ola bilər. Və bu, Rusiyanın bütün o qalan o rezervlərinin tükədilməsinə gətirib çıxarda bilər. Belə ən uzağı, Rusiya çalışıb bu prosesin növbəti ilin ortalarına qədər davam etdirə bilər. Amma Rusiyanın iqtisadi gücü tükənir, hərbi gücü tükənir. Əslində, insan gücü də tükənir. Baxın, indi mən qeyd elədim ki, müxtəlif etibarlı mənbələr Rusiyanın sıradan çıxmış hərbi hərbçilərinin sayını 270-280 min nəfər kimi qiymətləndirirlər. Əgər bu cür davam etsə, ilin axırına qədər Rusiyanın itkiləri 400 min nəfəri keçəcək. İlin axırına qədər 400 min nəfər. Bu dəhşətli bir rəqəmdir. Və əgər Rusiya yeni bir səfərbərliyə getməsə, o ötən ilin payızında cəlb elədiyi 300 min nəfər səfərbərliklə cəlb elədiyi insanlar da faktiki demək olar ki, itkiyə məruz qalacaq və Rusiya ordusunda artıq canlı qüvvə problemi çıxacaq. Bunu mən görürəm, Rusiya rəhbərliyi görmürmü? Görürlər. Amma yeni bir səfərbərliyə də gedə bilmirlər. Çünki siyasi baxımdan hər bir səfərbərlik xalqın, hökumətin arxasından çəkilməsinə gətirib çıxardır. Rusiyanın daxilində artıq bu yaxınlaşan məğlubiyyət demoralizasiya yaradır. Siz elə bilirsiniz ki, bu təsadüfüdür ki, Rusiyada bir silahlı dəstənin rəhbəri Yevgeni Prigojin qalxıb Rusiyanın müdafiə nazirini ələ salır, onun haqqında senzuradan kənar ifadələr işlədir, o cümlədən baş qərargah rəisi haqqında, normalda Rusiya haqqında bunu təsəvvür eləmək olardı. Bunun hamısı o məğlubiyyətin ayaq səslərinin yaratdığı mərkəzdən qaçmadır. Və ona görə də Rusiya hakimiyyəti yeni bir səfərbərliyə gedə bilmir. İndi çətin bir vəziyyətdədirlər. Səfərbərliyə getməsələr, yeni bir səfərbərliyə, hələ ilin sonu yox, payıza artıq
canlı qüvvə çatışmazlığı hiss eləyəcək Rusiya ordusu. Payızda canlı qüvvə çatışmazlığı hiss eləyəcəksə, əslində qışda o səfərbərliyi eləməli idi ki, insanlara heç olmasa 6 ay ərzində yenidən təlim versin. Amma eləyə bilməyiblər. Və əgər əlim yandı da, payızda bunların canlı qüvvəsi qurtaran da yeni bir səfərbərliyə başlayacaqlarsa, bu həm keyfiyyətsiz olacaq artıq bu dəfəki adamlara təlim verə bilmədiklərinə görə, həm də böyük bir sosial dalga yaradacaq. Və yeri gəlmişkən mən burada bir neçə cümlə ilə haşiyə çıxıb demək istəyirəm ki, bizim soydaşlarımız üçün də təhlükə artıb. Çünki Rusiyanın insan resursları tükəndiyinə görə, təkcə o savaşdan itirilən 100 minlərdən getmir söhbət. Rusiyanı 1 milyonun üzərində insan da, hansı ki çağırışçı yaşındadır, tərk edib. Bütün bu səbəblərdən Rusiyanın insan resursları tükənir və ona görə də indi həvəsləndirici təşəbbüslə çıxış edib, qanun qəbul ediblər ki, Rusiyada yaşayan miqrantlar orduya getmək yolu ilə vətəndaşlıq qazana bilərlər. Yəni, bugün vətəndaş olmayanları da savaşa cəlb eləməyin mexanizmini əldə ediblər və bu, azərbaycanlılar üçün də təhlükədir. Çünki azərbaycanlılar, hansı ki, Azərbaycanda yaşaya bilmirlər, o bir tikə çörəyə möhtacdırlar, Əliyevlərin 30 illik hakimiyyəti onları öz vətənlərində ailələrini dolandıracaq səviyyədə çörək qazanmağa imkan verməyib. Həmin o azərbaycanlılar indi Rusiyada vətəndaşlıq əldə eləmək, orada bir iş sahibi olmaqdan ötürü savaşa gedə bilərlər. Gedənləri də var və beləliklə Azərbaycan hökumətinin bu yaratmaz sosial siyasətin nəticəsində Rusiyaya gedib sığınmış o milyonlarla bizim toydaşımızın arasında Ukrayna ilə bu haqsız müharibəyə gedən soydaşlarımız ola bilər. Onlara da yer gəlmişdən çağırış eləyirəm ki, getməyin buna. Ən müxtəlif üsullarla bu işğalçılıq savaşından yayının. Həm də ona görə ki, o savaşda Rusiyanın itkiləri gedərək artacaq. Hələ müasir qərb tankları və qərb aviasiyası, uzaq vuran raketlər hələ işə düşmüyüb. Yəni, indiyə qədər Rusiya-Ukrayna savaşında Rusiya ordusunun yaşadıqları hələ bu mövzuya giriş idi, hələ bu jurnalı idi bu filmi. Hələ böyük bir hissə, əsil böyük savaş, ağır itkilər bundan sonra olacaq. Ona görə mən fürsətdən istifadə edib soydaşlarımıza müraciət edirəm. Ərkiniz çatan adamları başa salın. Azərbaycanlılar bu haqsız savaşda iştirak etməməlidirlər. Rusiya artıq çox aydın şəkildə görünür ki, o resurslara malik deyil ki, bütün dünyanın qarşısında, bu müasir silahların qarşısında bu savaşı sonsuza qədər davam etsin. Çox uzaq bir müddət qalmayıb. Bu il çox həll edici döyüşlər olacaq. Bu il savaşın taliyi əsasən həll olacaq. Amma zamanından asılı olmayaraq artıq bir şey aydın görünür ki, Ukrayna bu savaşda qalibdir. Ukrayna torpaqlarını azad edəcək və Rusiya avtoritarizminin çöküşü bütün dünyadakı dünya düzəninə təsir edəcək. Mən təsadüfən danışmadım ki, böyük yeddilər necə genişlənir. Braziliyadan, deməli, Hindistana qədər, oradan, deməli, digər ölkələrə inkişaf etməkdə olan ölkələrə qədər hamısı cəlb olunur bu prosesə. Bu koalisiya böyüyür və bu koalisiya alternativ olmayacaq. Heç kim batmaqda olan Rusiya gəmisinə minməyəcək, Azərbaycan hakimiyyəti də məsuliyyətli olmalıdır. Azərbaycan hakimiyyəti nəhayət bir dəfədə milləti düşünsün. Hər zaman öz kürsüsünü düşünür, bir dəfədə milləti düşünsün. Əslində bizim xalq üçün tarixi bir şans yaranır. Deməli, biz orada görürük ki, Rusiya avtoritarizmi çökür. Keçmiş Sovet Respublikalarının qərbə inteqrasiyası üçün yeni üfüqlər açılır və biz Ermənistanla həmin o gözlənilən sülh sazişini, Qarabağı da Azərbaycanın tərkibində görən sülh sazişini imzalayıb, sürətli islahatlarla nəhayət Böyük Rəsulzadənin bizə göstərdiyi o yolla gedərək Azərbaycanı bir Avropa dövlətinə çevirməliyik.